Şəhid Daşdəmirov Elmar Seymuroğlunun adına inşa edilən bulağın açılışı olub. Açılış mərasimində şəhidin ailə üzvləri, yaxınları, habelə karantin qaydaları ilə əlaqədar olaraq rayonun icra hakimiyyəti nümayəndələri də daxil olmaqla məhdud sayda şəxslər iştirak edib. Açılış mərasimində çıxış edən Azərbaycan ordusunun Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi altında torpaqlarımızın erməni işğalından azad olunmasında və qələbəmizdə Elmar Daşdəmirov kimi vətənpərvər hərbiçilərimizin xüsusi rəşadətindən döyüş yolundan danışıblar. Qeyd edək ki, Elmar Daşdəmirov 23 noyabr 2001-ci ildə Salyan rayonunun Qarabağlı kəndində doğulub. Daşdəmirov Elmar vətən müharibəsi başlayan gündən Cəbrayıl və Füzuli, Suqovuşan istiqamətində gedən döyüşlərdə əsl qəhrəmanlıqlar göstərib. 18 noyabr Ağdərə uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsini ucalıb. O vətəni torbağı bizdən üçün tutdu. Görə oğla həqiqətə pək verməyə dəyər. Əlimizdə nə yara bilər? Vətən sağ olsun. Birincilimiz sağ olsun. Ağrı baş komandamız sağ olsun. İlmar çox yaxşı uşaq olub. Zəhmətkeş evlad olub. Həmişə bayraq həvəsində olub. Uşaq vaxtı da həmişə o bayrağı var idi. Uşaq vaxtında o bayrağı alır özündə. Həmişə o bayrağı. Özü ilə saxlayardı evdə ki, mən vətən yolunda həmişə əsgər gedəcəm, şəhid olacam. Həmişə o sözü deyirdi ki, mən şəhid olacam. Da ayağından qəlpə dəyib. O qəlpə dəyə uşaqlara deyib ki, komandora deməyin. Komandır bilməsin, bu kişilikdəndir. Mən ayağımdan çıxardım bu. Dostlarım birini ayağından çıxartdırıb qəlpə yollayıb üstümüzə ki, bana evimə yollayarsınız. Mən qardaşımla fəxr edirəm. Mən qardaşım qəhrəman olub. Həmişə mənlə telefonla danışanda deyirdi ki, heç nəyədən qorxmuruq, ürəyici sıxmayın, ürəyici qız kimi saxlayın. Maşallah canavar kimi heç sadə olmayacaq bizə. Ölümündən sonra vətən uğrunda və Suqovuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Allah rəhmət eləsin. Cəmilə Nəsir qızı Səmin Şahlaroğlu, Lalə Əliyeva, Dünya TV.